Zaqatalada bədbəxt hadisə baş verib. Hadisə rayonun Mazıq kəndində qeydə alınıb. Kənd sakini Cəmaləddin Əlicanovun həyətində xurma yığan Balakən rayonu Kateks kənd sakini Natiq Osmanov ehtiyatsızlıqdan xurma ağacından yıxılıb. Balakən rayonu Kateks kənd sakini 3 uşaq atası olan Natiq Osmanov xəstəxanaya aparılarkən yolda dünyasını dəyişib. Mərhumun nəşi aidiyyəti üzrə təhvil verilib. Bugün günahtar ailələrində ağacdan yıxılan Osmanov natiq şəxs gətirilmişdir xəstəxanaya. Onun müayinə zamanı heç bir həyatda əlamətləri olmadığına görə Zaqatala Mərkəz Rayon Xəstəxanası Mor Şöbəsində yerləşdirilmişdir. Faktla bağlı Zaqatala Rayon Prokurorluğunda araşdırma aparılır. Bahəddin Abdulhaşimov, Ümid TV, Zaqatala.